Bərdədə Xocalı faciəsinin 26-cı il dönümü ilə əlaqədar anım mərasimi keçirilib. Tədbirdə icra hökumətinin başçısı Vidadi İsayev, icra nümayəndələri, səhiyyə və təhsil şöbəsinin işçiləri, digər idarə müəssisə və təşkilatların əməkdaşları iştirak ediblər. Keçilən tədbirə hüquq mühafizə orqanlarının əməkdaşları və rayonda yerləşən ensali hərbi hissənin əsgərləri də qatılıb. Tədbir iştirakçıları əvvəlcə Xocalı faciəsinin özündə əks etdirən foto sərgiyə baxıb, daha sonra isə soyqırımdan bəhs edən video çarxı izləyiblər. Televiziyasının əməkdaşlarının olduğu 1008 vertolyotunun tədbirdə faciə qurbanlarının və torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Mərasimdə çıxış edən rayon rəhbəri və digər natiqlər xalqımızın daim ermənilər tərəfindən təcavüzə məruz qaldığını, qan yaddaşımız olan Xocalı faciəsinin isə hər zaman xatirəmizdə qalacağını bildiriblər. Həmçinin 26 il əvvəl erməni silahlı dəstələri və onların havadarları tərəfindən dinç əhaliyə qarşı edilən zorakılıqdan törədilmiş qətliamdan danışıblar. Sonda isə tədbir iştirakçıları şagirdlərin hazırladıqları ədəbi bədii kompozisiyanı izləyiblər. Cabir Məmmədov, Şamxal Cəlləoğlu, Səs TV, Bərdə.